Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Rusiyanın xalq artisti, teatr rejissoru və pedagog Leonid Xilfits dünyasını dəyişib. Milli Az-Qafqaz-Info'ya istinadən xəbər verir ki, bu barədə TASA Rusiya Teatr Sənəti İnstitutunun rektoru Grigori Zastavski məlumat verib. Qeyd edək ki, o bir sıra dövlət mükafatları laureatı olub. 1970-ci illərdən Rusiya teatr məktəblərində dərs deyib. Rejissorun ən məşhur əsərləri arasında Albalı Bağı, Kukla Evi və Kral Lir var.